Bütün ölkələrə dərman, vaksin və tibbi avadanlıqlar bərabər şəkildə paylanılmalıdır. Koronavirus dünyanın bəlasıdır və bütün ölkələr bu bəlaya qarşı mübarizədə həmrəy olmalıdır. Ümumiyyətlə, ekstremal şərait hər bir insanın və dövlətin xarakterini olduğu kimi üzə çıxardır. Və pandemiya da bir dövlətlərin həyatında, dünya insanların, bəşəriyyətin həyatında bir ekstremal bir devirdir, ekstremal bir şəraitdir. Və burada dövlətlərin əsl xisləti üzə çıxdı. Məsələn, Azərbaycan bir humanist dövlət olduğunu sübut elədi və bayaqdakı müsahibəmizdə söylədiyimiz fikirlər ki, Azərbaycanın məsələn dövləti özünün baxmayaraq ki, bizim iqtisadi imkanlarımız dünyanın nəhəng dövlətləri ilə müqayisədə çox kiçikdir, amma biz 10 milyon dollar Dünya Səhiyyə Təşkilatına iyan etdik. 30 ölkəyə humanitar yardımlar göstərdik və yenə də humanitar yardım göstərməyə biz açıq ölkəyə, Cənab Prezident müsahibəsində də bunu söylədi. Amma elə dövlətlər vardı ki, bundan da özlərinin, belə dərdim, xəbis xislətləri üçün istifadə etdilər. Özlərinin, belə dərdim, çirkin maraqları üçün istifadə etdilər. Kasıb dövlətləri daha da kasıblaşdırmaq, daha da yoxsullaşdırmaq, özlərindən daha da asılı eləmək, oradakı insanları, belə dərdim, ölümlə üz-üzə qoymaq kimi yollar tutublar. Musa Quliyev həmçinin vaksinasiya prosesindəki ədalətsizliyə də toxundu. Əhalisinin 14%-ni təşkil edən inkişaf etmiş ölkələrin dünya vaksinlərinin 53%-ni sifariş etməsi, Moderna və Pfizer vaksinlərinin 96-98%-ni zəngin ölkələrin sifariş etməsi, 38 milyonluq Kanadanın 154 milyon əhali üçün vaksinlər sifariş etməsi ilə bağlı da öz fikirlərini bölüşdü. Cəmisi 40 milyona yaxın əhalisi olan Kanada dövləti, 40 milyon da deyil, azdır, Kanada dövləti 150 milyon doza deməli vaksin sifariş edibdir. Artıq pulun da ödəyibdir. Və bu nə deməkdir? Bu deməkdir ki, o kasıb dövlətlər hansı ki, o pulu verməyə bu saat imkanı yoxdur. 150 milyon insanı vaksinsiz qalacaqdır. Və eyni zamanda bəzi şirkətlərlə öncədən danışıqlar gedir ki, məsələn, ola bilərdi ki, Azərbaycan kimi başqa ölkələrdə bunu vaksini mərhələ-mərhələ ala bilərdilər. Onsuz da sən o 150 milyon hamısını birdən eləyə bilməyəcəksən ki, bir ay, iki ay vaxt lazımdır. Qoy öbür ölkələrdə çatsın o vaksinlərdən. Və bu da bilirsiniz, o dünyada imperialist, cənab prezident dünəndə söylədi, yeni imperialist, yeni müstəmləkəçilik meyillərinin ortaya çıxmasının bir təzahürüdür və bununla da mübarizə aparmaq lazımdır. Və cənab prezident söylədi ki, biz istər BMT kürsüsündən, istər qoşulmama hərəkatının yüksək kürsüsündən bu fikirləri bəyan etməliyik, bu meyilləri tənqid etməliyik. Allah Taala bütün insanları bərabər yaradıbdır və insanın ağır vəziyyətdə bir-birinə kömək etməsi də Allahın buyruğu ilə onun ən xoş xasiyyətlərindən biridir. Yəni, belə bir olan halda güclü dövlətlər milyonlarla, milyardlarla dollar yaxud avro vəsaiti silahlanmaya xərclərlər, narkotikə xərclərlər, işçiyə alkoqola xərclərlər, amma belə dövlətlərə humanitar yardım göstərə bilmirlər, göstərmək istəmirlər. Və bu da, yenə deyirəm, o dövlətlərin o pis niyyətlərindən, insan sevməz niyyətlərindən irəli gələn bir məsələdir ki, o kasıb dövlətlər daha da kasıblasın, insanları daha da azalsın, özlərindən asılı vəziyyətə düşsün. Amma cənab prezident söylədi ki, biz bu meyillərin qarşısında duran dövlətlərdən biri olacaq və bu da çox ciddi bir bəyanatdır ki, artıq Azərbaycan özünü bir dünya dövləti kimi aparır və Azərbaycan liderinin bu həm şəxsi keyfiyyətləri, liderlik nüfuzu ilə bağlıdır, həm də artıq dövlətin gücü ilə bağlı bir məsələdir ki, biz belə məsələlərdə fəal, belə deyim, həyat mövqeyində dayanırıq.